Ərazi bütövlüyümüz uğrunda gedən döyüşlərdə sağlamlığını itirənlər, eləcə də şəhid ailələri daim dövlət tərəfindən qayğı ilə əhatə olunur. Onların sosial problemlərinin həlli ilə yanaşı reabilitasiyasına da xüsusi diqqət göstərilir. Əməkdaşımız Xaliq Qurbanlı Göygöldə yerləşən sanatoriyada müalicə alan qazilərimiz və veteranlarımızla görüşüb. Göranboy rayon Faxralı kənd sakini Tapdıq Süleymanov vətən müharibəsinə könüllü gedən igid oğullarımızdandır. İşğalda olan bir sıra yaşayış məntəqələrinin düşməndən azad edilməsində xüsusi fəallıq göstərən qəhrəmanımız Ağdərə uğrunda gedən qızğın döyüşlərdə hər iki ayağından qəlpə yarası alır. Deyir ki, hərbçilər arasında o qədər ruh yüksəkliyi vardı ki, qəlpə yarası aldığımı hiss etmirdim. Dillə demək mümkün deyil, yəni o qədər böyük idi, o qədər artıq idi ruh yüksəkliyi. Və mənə elə gəlir ki, nəinki Ermənistan, mənə elə gəlir dünyanın heç bir ordusu bizim ordunun qarşısında dura bilmir.